Hamlet tamaşaçılar Üniversite Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universiteti tarixində ilk dəfə olaraq semestr imtahanlarının elektron test üsulu ilə keçirilməsinə start verilərək təhsilin inkişafı istiqamətində ciddi islahata imza atılıb. İmtahandan öncə universitet rektoru akademik səhəbbəli tələbələrə uğurlar arzuladı. Naxçıvan Dövlət Universitetində birinci dəfədir ki, elektron proqram təminatı əsasında test üsulu ilə imtihan keçirilir. Maraqlı cəhətlərdən biri bundan ibarətdir ki, bəlkə tarixdir burası, bu il qəbul edəcəyimiz elektron test imtihanlarının proqram təminatını Universitetimizin rabitə və informasiya oyunlarının müəllimi Hüseyin Qasımov hazırlamışdır. Elektron test imtihanlarına biz artıq 4-cü aydır ki hazırlaşırıq. Bu bizim Ali Məktəbin tarixində birinci dəfədir ki, bu keçirilir. Eyni zamanda Azərbaycan təhsil sistemində də bizim keçdiyimiz model üzrə hələ ki imtihanlar keçirilməmişdir. Suallar əvvəlcədən, imtihana düşəcək 100 sual əvvəlcədən kafedra tərəfindən müəyyənləşdirilib. Biri düzgün olmaqla 5 cavab universitetində olan təqdim olunur. İmtihana düşəcək suallar tələbə hazırlaşa bilsin deyə 2 ay əvvəlcədən universitet saytında yerləşdirilib. Tələbələrin hər biri rahat universitet saytına gedib suallar əldə etmək mümkündür. Ədəbiyyat siyasi var orada. O tələbələr bələdçilik vəzifəsini daşıyır. İndi imtihana bir neçə gün qalmış. Biz imtihan nəzarətçilərini müəyyənləşdirmişik. İlk dəfədir ki, Naxçıvan Dövlət Universitetində semestr imtihanlarını müəllimlər deyil, nəzarətçilər götürəcəkdir. Dərs deyən müəllimlər şərəfən öz işlərini semestr ərzində başa çatdırıblar. Biz onların minnətdarlığımızı bildiririk. Amma imtihanın keçirilməsi üçün ayrıca nəzarətçilər qrupu rektorun əmri ilə formalaşdırılır. 14 nəfərdən olan bu qrupa universitetin magistrantları, texniki işçilər və tədrisə köməkçi heyətinin nümayəndələri vardır. Biz gənc müəllimlərdən, mütəxəssislərdən imtahanın keçirilməsini cəlb eləmişik. Dəqiq və texniki elmlər olan, üzrə olan imtahanlarda ixtisasca humanitar və ictimai illər təmsil edən nəzarətçi imtahan götürəcək, ictimai və humanitar elmlərə hat edən imtahanlarda isə ixtisaslı dəqiq elmlərin, təbiət elmlərinin, texniki elmlərin nümayəndələri imtahana nəzarətçi gələcəkdir. İmtahanda sistem, proqram təminatı əsasında əvvəlcədən müəyyən olunmuş 100 sualdan 50-sini seçmişdir və bugün tələbələr 90 dəqiqə ərzində 50 suala cavab verəcəkdir. Hər sual 1 bal təşkil edir. Eyni zamanda tələbələrin balon sistemi uyğun olaraq semestrə qədər ki topladığı ballar da proqram təminatı əsasında hər bir tələbənin kompüterinə yüklənmişdir. İmtahana 5 dəqiqə qalmış, deyərdim ki, hətta 2 dəqiqə qalmış, düzgün cavabları bildirən işarələr, 5 düzgün cavab, 5 hərfə işarələrin A, B, C, C, Y. Məsələn, taxşı kafedradan bizə verilən İmtihanların cavablarında birinci sualın Y bəndi, ikinci sualın D bəndi düzgün cavab kimi işarələnmişdir. Amma proqram təminatı ona imkan verir ki, imtihana 5 dəqiqə qalmış, o qarışdırılır və kafedranın verilən bizə sənəddə Y bəndi düzgün kimi göstərilən bənd, burada D bəndi kimi, A bəndi düzgün bəndi kimi göstərilən, burada C bəndi kimi işarə olacaqdır. Yəni tələbənin əvvəlcədən hansı sualların cavabının düzgün olması barədə hər hansı bir yerdə ondan məlumat sızılmış olsa belə, burada özünü doğrulmayacaq. Bu, ölkəmizin imtihan sistemində tamamilə yeni mərhələdir. Biz hələlik bura birinci kursları cəlb eləmişik. Universitetimizdə buna uyğun olaraq elektron təhsil komissiyası yaradılıb, elektron təhsil şöbəsi formalaşdırılıb və bugün 7 yanvar 2013-cü il universitetimizin tarixində, Azərbaycan təhsil sisteminin tarixində ilk dəfə olaraq
müəyyən olmuş proqram təminatı əsasında test üsulu ilə, informasiya texnologiyaların tətbiqi ilə imtahanlar götürülür. Hər bir tələbənin informasiya texnologiyalarından istifadə etməsi üçün, bu imtahanların mexanizm bilməsi üçün əvvəlcə onların treyning keçirilir. 10 saatla 15 dəqiqə ərzində bütün universitetin bir müsahibləri cavab verirlər. O məsulər, imkan verirlər, bugün çox sərbəst şəkildə bu imtihanı vermək üçün yeni informasiya texnologiyalarının istifadəni həyata keçirərkən heç bir çətinlik çəkməsinlər. Universitetimizdə 4 ən müasir texnologiya ilə təhsil olunmuş imtihanlar üçün otaqlar ayrılmışdır. Birinci kursda bütün 10 fakültənin kursların hamısı bu otaqlarda imtihan verəcəkdir. İmtihan cədvəlləri artıq müəyyən olmuşdur və elan olunmuşdur. Mən desə bilirəm ki, bu universitetimizdə bu həm tələbələrin yeni informasiya texnologiyalarından istifadəsinin səviyyəsini artırmağa kömək edəcəkdir. Həm də bu tip imtihan 100% şəffaflığa təminat verir. Tələbə imtihanı verib qutararkən bitdi düyməsini kompüterdə basandan sonra 30 saniyə sonra topladığı balı aydın şəkildə kompüteri görə biləcəkdir. Bu yeni bir işdir. Bu Bologna sisteminin prinsiplərinə tamamilə uyğundur. Bu universitetimizin həyatında yeni mərhələdir. Bu böyük bir sahədə aylardan bəri keçdiyimiz islahatın bəhrəsidir. Düşünürəm ki, universitetimizin kollektivi bu işi keçirmək üçün yaxşı hazırlıq təcrübəsi qazandı. Biz gələn semestrdə bunun dairəsini, imkanlarını fakültələrə həyat etmək baxımından daha da artıracaq. Tələbə üçün tam reallıq 100% objektivlik təmin etməyə bu sistem imkan verir. Mən tələbələrimizin, universitetimizin kollektivini bu böyük işə başlama olmasını təbrik edirəm. Mən tələbələrimizə bu işdə uğurlar arzulayıram. İmtahanlarda rektorluq tərəfindən müəyyənləşdirilmiş universitetin tədris şöbəsinin işçilərindən, gənc müəllimlərindən və magistrantlardan ibarət nəzarətçi heyətin və elektron təhsil şöbəsinin əməkdaşlarının iştirakı ilə tələbələr öz nəzəri biliklərini sınaqdan keçirdilər. İmtahanların şəffaf və obyektiv keçirilməsi təmin olundu. Müəyyən olunmuş vaxt ərzində kompüterin köməyi ilə 50 suala cavablandıran hər bir tələbə imtahanı bitirdiyini təsdiqlədikdən 30 saniyə sonra imtahan nəticələri ilə bağlı məlumatı əldə edə bildi. 2012-ci il tarixli Elmi Şurasında universitetimizin elektron təhsil şöbəsi yaradılmışdır. Təhsil şöbəsinin əsas vəzifələrindən biri universitetimizdə keçiriləcək imtahanların elektron formada keçirilməsi üçün proqram təminatının hazırlanması və keçirilməsidir. Bunun üçün verilənlər bazasını idarə etmə sistemlərindən birində onlayn imtahan proqramı hazırlanmışdır ki, bu proqram vasitəsilə tələbələr birbaşa kompüterin arxasında oturub öz biliklərini yoxlayıb imtahan suallarına cavab verirlər. Proqram tam şəffaflığı və obyektivliyi təmin etmək üçün mərkəzi kompüterdən idarə olunur. Tələbələrin öz adlarına uyğun kodlaşdırılmış baza şəklində işləyir. Tələbələr istədikləri kompüterin arxasında oturaraq özlərinə uyğun verilənləri seçib təsdiqlətdikdən sonra mərkəzi kompüter tərəfindən test sualları olan fail imtahan veriləcək proqramın yaddaşına ötürülür və tələbə imtahan verməyə başlayır. İmtahan prosesi başa çatdıqda isə tələbələr həmin andaca öz imtahandan topladıqları müvəffəqiyyət ballarını ümumi qrup üçün imtahanlar başa çatdıqda isə qrupun ümumi yekun nəticələri mərkəzi kompüterdən çap etdirilərək çıxarılır. İmtahanın gedişi vaxtı tələbələrin qiymətləndirilməsinə və vaxtda proqram özü birbaşa nəzarət edir. İmtahana hazırlıq dövründə proqram hazırlandıqdan sonra bütün fakültələrin birinci kurs tələbələri arasında maarifləndirici treninglər keçirilmişdir və hər bir sonunda universitetimiz üzrə yenə də yekun maarifləndirici trening keçirilmiş və hər bir fakültənin tələbələri üçün sınaq imtahanları keçirilmişdir. Sınaq imtahanlarında əsasən 10 sual və 15 dəqiqə müddət təyin olunmuşdur ki, burada məqsəd tələbələrin yeni texnologiyadan necə yararlanmalarını öyrənməkdən ibarət olmuşdur. Test imtahanları uğurla başlanmışdır. Tələbələrin imtahanlara münasibəti çox yaxşıdır.
tələbələr bu cür imtihan verməkdən çox razı şəkildə görünür. Proqramımızın texniki problemlərinə gəlincə, elə bir texniki, ciddi texniki problem qeydə alınmamışdır. Amma hər imtihandan sonra tələbələrin imtihana olan münasibəti və onların təklifləri tələbələrdən öyrənilir və dəyərli təklifləri müəllifi tələbələr də olsa onlar bizim tərəfimizdən qeyd alınır. Növbəti imtihanlarda, növbəti semestr imtihanları üçün proqramda uyğun dərslərin olunması nəzərdə tutulmuşdur. Mən adım Nanuga Olubayo Josef. İqtisadiyyat okuyuram. Mən Nigeria gəlmişəm. İlçəm in Elektrintan yazındı. İriyaziyyat okuyuram. Ali Suavveldi, Geek Altı Du Suavveldi. Elektrintan çok yaşadı, çok yakışıdı. Mən Bağırlı Leyla Allahverdi qızı İqtisad Fakültəsinin Dünya İqtisadiyyatı ixtisasında oxuyuram. Bizə bu il ilk dəfə olaraq elektron şəkildə test imtihanları keçirildi və biz bundan da qabaq bununla əlaqədar olaraq sınaq imtihanlarında və treninglərdə də iştirak eləmişik və bundan sonra biz bugün mikro iqtisadiyyatdan imtihan verdim və 50 bal toplayaraq müvəffəqiyyət qazandım. Bunun üçün öz rektorluğumuza minnətdarlığımı bildirirəm. İlk elektron imtihanlar başa çatdıqdan sonra imtihanların gedişi və yekunu müzakirə olundu. Rektor Akademik Zəbi Bəyli, elektron təhsil şöbəsinin müdiri Hüseyin Qasımov bildirdilər ki, imtihan nəticələrinin qənaətbəxş olması, ciddi texniki problemlərin olmaması, imtihan qaydalarına ciddi əməl olunması, tələbələrin müsbət rəyləri ilk elektron imtihanların uğurla keçdiyini təsdiqləyir. Tələbələr adından iqtisadiyyat ixtisasının 1-ci kurs tələbəsi Şəhla İsayeva, stomatologiya ixtisası üzrə 1-ci kurs tələbəsi Toğrul Abdullah, dünya iqtisadiyyatı ixtisası üzrə təhsil alan Nigeriyalı tələbə Josef Olubayo çıxış edərək elektron imtihanın daha əlverişli olduğunu qiymətləndirmənin tam obyektiv olduğunu bildirərək universitet rəhbərliyinə minnətdarlıq etdilər. Tələbə həmkarlarına uğurlar arzuladılar. Qeyd edək ki, elektron test üsulu ilə imtihanların gələcəkdə bütünlükdə tətbiqi nəzərdə tutulur. Hər il olduğu kimi, bu ildə Naxçıvan Dövlət Universiteti ənənəsinə sadiq qalaraq 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibəti ilə Qış Nağılı adlı proqram təqdim edib. Aparıcılar tədbiri açdıqdan sonra Universitetin rektoru Akademik İsahət Bəyli xalqımızın ümumilli lider Heydər Əliyevin təşəbbüsü ilə təsis edilmiş və artıq ənənəvi bayramlarımızdan birinə çevrilmiş Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibətlə təbrik etdi. Natiq qeyd etdi ki, 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü Azərbaycan millətinin birliyi şüarının simvolik günüdür. Bu bayram ayrı-ayrı ölkələrdə yaşayan azərbaycanlılarla əlaqələr qurmaq, onlar arasında birlik və həmrəylik yaratmaq işində mühüm rol oynayır. Həmrəylik Günü Azərbaycan diasporu üçün ən mühüm bayrama çevrilib. Dünyanın 70-dən çox ölkəsində qeyd olunur. Rektor 2012-ci ilin Naxçıvan Dövlət Universiteti üçün uğurlu il olduğunu, 2013-cü ildə isə qarşıda bir çox mühüm işlərin dayandığını da vurğulayıb. Şaxta baba ilə Qarqızın al-əlvan bəzədilmiş səhnəyə gəlişi tələbələrin bir-birinə maraqlı ifaları tədbiri daha da canlandırıb. Sonda Naxçıvan Dövlət Universitetinin rektoru Akademik Səbbəli ilə ərzində ictimai işlərdə fərqlənən tələbələrə diplomlar, Qış Nağılı adlı proqramı təşkil edənlərə isə pul mükafatları təqdim etdi. Naxçıvan Dövlət Universiteti adından ən sayılı hərbi hissənin şəxsi heyətinə bayram sovqatı təqdim olunub. Bu münasibətlə keçirilən görüşdə çıxış edən Ali Məktəbin rektoru Akademik İsəbi Bəyli ordu və xalq birliyinin əhəmiyyətindən danışıb. Ölkəmizin sərhədlərinin qorunmasında, ölkənin təhlükəsizliyinin təmin olunmasında ordunun rolundan danışan rektor, ölkəmizdə eləcə də onun ayrılmaz tərkib hissəsi olan Naxçıvan Muxtar Respublikasında ordu quruculuğu sahəsində görülən işlərdən danışıb. Ölkəmizin hərbi büdcəsinin hər il artdığını, eyni zamanda müdafiə təyinatlı məhsullar istehsal edən Müdafiə Sənayesi Nazirliyinin yaradılmasını, ölkəmizdə ordu quruculuğunun ən yaxşı göstəricilərindən biri olduğunu qeyd edib. 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü haqqında danışan rektor əsası xalqımızın ümummilli lideri Heydər Əliyev tərəfindən qoyulan bu bayramın bugün bütün dünya azərbaycanlıları tərəfindən qeyd edildiyini deyib. Azərbaycan diasporunun xarici ölkələrdəki fəaliyyəti və qazandığı uğurlar haqqında danışan rektor bu yolun bugün ölkə başçısı Ali Baş Komandan İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini diqqətə çatdırıb. Universitetin rektoru Azərbaycan ordusu və onun Naxçıvandakı hissələrini Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl münasibətilə təbrik edərək belə görüşlərinin keçirilməsinin xalq və ordu Həmrəyliyinin ən yaxşı göstəricilərindən biri olduğunu deyib. Ən sayılı hərbi hissənin şəxsi həyatı adından çıxış edən kapitan Yusif Yusifov ordu quruculuğu sahəsində görülən işlərdən danışıb. Onlara hər zaman diqqət və qayğı göstərildiyini, heç bir bayramda unudulmadıqlarını qeyd edib. Göstərilən diqqət və qayğıya görə minnətdarlığını bildirib. Sonra isə gətirilən 24 adda ərzaq və qeyri-ərzaq məhsulları əsgərlərə təqdim olunub. Naxçıvan Dövlət Universitetində idman ili yekunlar və vəzifələri mövzusunda konfrans keçirilib.
Konfransın giriş sözü Laçan Universitetinin rektoru Akademik Səbi Bəyli Azərbaycanın qədim idman tarixində müstəqil illərində milli lider Heydər Əliyevin rəhbərliyi ilə idmanın inkişafında göstərilən diqqət və qayğıdan bəhs etdi. Qeyd olundu ki, 2012-ci ilin Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən idman ili elan olunması ölkədə eləcə də Naxçıvan Muxtar Respublikasında idmanın daha geniş vüsət almasına, idmançılarımızın daha böyük qələbələrə ruhlanmasına, Naxçıvan Dövlət Universitetinin idman sahəsində əhəmiyyətli uğurlar qazanmasına səbəb olmuşdu. Universitetin fiziki tərbiyə və idman oyunları kafedrasının baş müəllimi Məmməd Əli Rəhimov idman ilə yekunlar və vəzifələr mövzusunda məruzə edərək Azərbaycanda idman və olimpiya hərəkatı 2012-ci ildə 20 illik qeyd olunan Milli Olimpiya Komitəsinin yaranması və fəaliyyəti, idmançılarımızın olimpiya oyunlarında uğurlu iştirakı, onların fəaliyyətlərinin dövlət tərəfindən yüksək qiymətləndirilməsi barədə məlumat verdi. Məlumat verildi ki, idman ili Naxçıvan Muxtar Respublikası, o cümlədən Naxçıvan Dövlət Universiteti üçün də əhəmiyyətli qələbələrlə yadda qalan olmuşdur. Muxtar Respublika rəhbərliyi tərəfindən idmanın inkişafına göstərilən qayğının təzahürüdür ki, 2012-ci ildə universitetin futbol komandası Muxtar Respublika birinciliyində və milli lider Heydər Əliyevin xatirə turnirində ikinci yeri tutmuş ali məktəblərin Azərbaycan Respublikası birinciliyində üçüncü mükafatçı olmuşdur. Universitetin qızlardan ibarət badminton komandası Azərbaycan Respublikası ali məktəblərinin birinciliyində üçüncü mükafatçı olmuşdur. Universitetin atletika, şahmat, voleybol, badminton, judo, sərbəst güləş komandaları Naxçıvan Muxtar Respublikası birinciliyində və fərqiyyətlə çıxış edərək Muxtar Respublika çempionu olmuşlar. 2012-ci ildə keçirilən tələbə universitetiyadası tələbələr arasında ən müxtəlif idman növləri üzrə perspektivli idmançıların müəyyənləşdirilməsinə, universitetin respublika və beynəlxalq miqyaslı idman yarışlarında uğurla təmsil olmasına şərait yaratmışdı. Konfransdan sonra universitet tələbələrinin idmanın ağırlıq qaldırma növü üzrə yarışı keçirildi, qaliblər diplomlarla mükafatlandırıldı. Hörmətli tamaşaçılar, bununla da xəbərlər proqramı başa çatdı. Sağ olun.